Donetsk vilayətinin işğal altında olan Mariupol şəhərində əhali aclıq qiyamı qaldırıb. Buna səbəb Qırmızı Xaç Komitəsinin adam sayının çox olmasını bəhanə gətirərək humanitar yardım verməkdən imtina etmək niyyəti olub. Məlumatı Mariupol şəhər merinin müşaviri Pyotr Andryushenko yayıb. Andryushenko bildirib ki, işğalçılar əhalini ərzaqla təmin edə bilmir. Əksər insanlar üçün yeganə ərzaq mənbəyi Qırmızı Xaçın yardımıdır. Onların da ərzaq verməkdən imtina etməsi aclıq üsyanına səbəb olub. Qeyd edək ki, işğal altında olan Mariupolda içməli su problemi də yaşanır. Красный крест прекратил выдачу из-за того, что типа люди не могут, а все хотят получить паёк и не могут. Прекратил выдачу. Сказали, будут уезжать, чтобы люди не стояли. Вот так вот посылает даже Красный крест перед ним. Вот эти двое.